Müşahidələriniz nə deyir? Əlinizdəki keyslər nədən ibarətdir? Ümumiyyətlə, ekspertlərin bildirdiyi fikirlər sırf özlərinin həyat təcrübəsinə və keçmişə söykənirdisə, mənim fikirlərim onlar bugünün, yəni bugün gündəmində olan nikahların pozulmasının əsas səbəblərini biz vəkil mediator olaraq araşdırırıq. Belə ki, vəkillikdə belədir ki, kimin vəkilisənsə, həmin tərəfin mənafiyini üstün tutursan, onun hüquqlarını müdafiə edirsən. Amma mediasiya prosesində ondan fərqli olaraq hər iki tərəfin hüquqları bərabər olduğuna görə, hər iki tərəfin maraqlarını araşdırmağa başlayırsınız. Baxın, statistika göstərir ki, gün ərzində təkcə bizim təşkilatda müraciət edən 10 nikahın pozulması işinin 9-u qadınlar tərəfindəndir. Qadınlar müraciət edirlər ki, mən boşanmaq istəyirəm. Bəli, nikahın pozulmasına səbəbkarı 10 prosesdən 9-u qadınlar tərəfindəndir. Biz buna səbəbkar deyirik, yoxsa bəlkə onları buna təhrik edən səbəblər var? Bəli, gəlin bu hissəyə yanaşaq. Ərizə icraatı daxil olandan sonra bəli, tərəflərlə ən azı bir 40 dəqiqə, 1 saat ərzində iki mediasiya prosesləri keçirilir. Yəni, nikahın pozulmasına səbəb olan amillər aradan qaldırılmaq üçün və yaxud da ki, səbəb olunacaq şərtlər nədən ibarətdir? Bunu müəyyən etmək üçün tərəflərlə söhbətlər var. Bu tək-tək də ola bilər, birlikdə də olur. Son zamanın təcrübəsi göstərir ki, qadınlar baş verən hadisələrə, ailədə olan çatışmazlıqlara dözümsüzlük göstərirlər. Və ya hörmətli Aydın müəllim dedi ki, biz əvvəl stolun altını 50 qəpiyə tapanda direktor həmin günün çörəyini hesab edirdik ki, çörəyini tapmışıq, oyla dolanacaq. Amma təəssüflər olsun ki, bugünün qadını həmin şəraitdə dözümsüzlük göstərir. Yəni, bugünün qadını seriallarda, sosial şəbəkələrdə olan ailə modelini öz ailəsinə gətirmək istəyir. Hansı ki, bu pərdənin görünən tərəfidir, görünməyən tərəfini görmür. Və nəticədə ailə faciəyə uğrayır. Bugün qadınlar ailədə mənəm-mənəmlik prinsipi ilə yaşayır, ailəni idarə etmək, belə deyək, ruhunu özündə görür. O nöqtəyə nəzərdən kişiyə tabiçilik göstərmir. Bugün ərzində mən bir 5 proses aparmışam, mediasiya prosesini. Onlardan ikisinin nəticəsi sırf kişinin maddi qazancının aşağı olması səbəbindən baş verib. Kişi əvvəlcə 400 manatlıq işdə işləyir, qadın evdə artıq tərəfdən deyinməyə başlayır, gedib iş yerini dəyişir, artıq 600 manatlıq maaşa geçir, yenə də alınmır, artıq belə deyik, son həddə çatır bu həddə ki, artıq belə deyik, kişi ovuc-ovuc ağlamağa başlamışdır ki, mən indi neyiniyim? Digərlər qarşısında mən hər gün əzilirəm, sıxılıram, alçalıram. Flankəsin ailəsində belədir, bizdə niyə belədir? Flankəs flan xarici ölkəyə getdi, bizdə niyə belədir? Yəni, digərlərinin ailələrində olan yüksək həyat tərzini bizim qadınlar öz ailələrində tətbiq etməkdən ötürü çıxış yolunun nikahın pozulmasında görürlər. Baxın, bugün qanunlarda digər boşluqdan ön ibarətdir ki, ailədə ən azı bir 2-3 uşaq var. Hər uşaq üçün bir sabit məbləğdə aliment təyin edəndə gəlir 500-600 manata çıxır. Fikirləşir ki, mən 500-600 manat aliment alaram, amma rahat şəraitdə öz əlim, öz başım deyərək yaşayaram. Bu prinsiplə yaşayırlar. Baxın, mən bugün sual verirəm. Sizin yoldaşınızın pis vərdişləri varmı? Yəni, narkotik, alkoqalizm, hər hansı bir xəstənin əziyyə çəkilmir, xeyir çəkmir. Yaşamaq eviniz varmı, varmı? İşləyirmi, işləyir? Və sizi nə narahat edir? Mən özüm kariyerə qurmaq istəyirəm. Dərhal beynimə gəlir ki, bəlkə doğrudan da adam hansısa bir ailə təhsil müəssisəsini bitirir, illərdə arzusu var işləmək. Soruşuram, siz hansı təhsil müəssisəsini bitirmişsiniz, ixtisasınız nədir? Bəlkə fikirləşirəm ki, kişilə danışıb, bir onu yola gətirərəm ki, ailə dağılmasın. Mən heç yeri bitirməmişəm. Bəs siz hansı kariyerdən danışırsınız? Mən ya dırnaq ustası olacağım, ya lazer ustası. Yəni, avtomatik olaraq onu düşünür ki, mən nikahı pozaram, gedib kirayədə yaşayaram, aliment alaram və hər hansı bir, belə deyək, kursa getməklə ailəmi dolandıraram və sərbəst həyat yaşayaram. O dediyiniz 10 müraciətin 9-u da mı, bu dediyiniz kesdir mi? Xeyr, demək olmaz 9-udur, amma bir çoxları... Bir tutarlı səbəbi olmadı ki, qadın haqlıdır. Yox, qadın haqlı olan tərəflər də təbii ki var. Mən özüm də qadınam. Mən özüm də qadınam. Qadın haqlı olan tərəflər ondan ibarətdir ki, yenə də bəyək dediyim ki, kişi pis vərdişləri var, evə baxmır, aldığı maaşı da başqa yerlərə xərcləyir. O Həqiqətində bu ailədə belə deyək, keçimsizlik var, dözümsüzlük var. Qadın, məsələn, gəlir bədənində, üz gözündə müxtəlif göyərmə, şişkinlik izləri ilə. Bəli, o halda artıq biz, belə deyək, biz özümüz kömək edirik ki, tez bir zamanda proses yekunlaşsın ki, qadının canı, belə deyək, bu kişidən qutar. Amma o çox azdır, belə deyək. Biz ümumi belə qruplaşdıranda, o zaman qadın günahkardırsa... Maddi vəziyyəti önə çəkirik, kişi günahkardırsa burada ancaq şiddətdən söhbət gedir.